Deməli, mən bu video görüntünü göndərməkdə Kanal 13-ə məqsədim. Deməli, Kanal 13-ə video göndərən ilk mənim Azərbaycandan getməyimi Teymur adında müxbir demişdi. Mən qaçmamışam. Mən vizamla öz qanlı şəkildə gəlmişəm. Gəlməyimin səbəbi Teymur yazdı, Maqsud qaçıb eləyib. Mən sığınacaq almağa gəlməmişəm. Mən Alman dövlətindən mənə köməyin gəlməmişəm. Yox, mən necə ilk gündən demişəmsə İlham Əliyevlə, Mehriban xanımla irəli, mən o fikirdə də dururam. Deyərlər ki, bəs niyə Almaniya çıxıb gəlmirsən? Gəlməyə də səbəbim nə? Bəli, böyük haqsızlıqlar var. Çox böyük haqsızlıqlar var. Məmurların, icra başçılarının, nazirlərin gəlib buradan müraciət edəcəm, dəstək olduğum, seçdiyim prezidentim İlham Əliyevə və Mehriban xanıma ki, ay Mehriban xanım, Almaniyada mühacirlərin bəziləri oradan bütün olub-olmayan təhqirləri yağdırırlar. Mən amma bu mühacirlərə sözümü demək istəyirəm ki, mən gəlib Almaniyadan deyib Azərbaycana qayıdıram. Mən pulla çıxıb danışanlardan da öyle. Mən iqtidar tərəfindən pulla satılanlardan da öyle. Mənim əqidəm bir dənə olur. Necə demişəmsə, İlham, mən siyasətçi deyiləm. İlhamla irəli, deməli İlhamla irəli. Keçək indi ən əsas məsələyə. Neçə gündür görürəm bu videolarda deyirlər ki, Maqsud dedi ki, mən qarışlanmışam 3000 Kürdü. Bu yalandır. Video diqqətlə baxın. Ayın 29-u tarixində Qalib Məmmədovun verilişində mən qulaq asırdım. Bir Naxçıvanda olan çıxdı dedi ki, mən qarışlanmışam Kürdləri, məni apardılar, döydülər. Mən bunu Qurban Məmmədova dedim. Mən o səsi o dəqiqə tanıdım. Bu adam kim idi? Bu adam ailənin çox yaxın bir üzvü idi. Çox imkanlı, çox gəldim, çox varlı hallı adamdı. Gəldim onu gördüm. Dedim, ayıb deyil sənə. Səni adam eləyən Paşayevlər olub. Səni adam eləyən bunlar olub. Sən niyə altdan-altdan qəbul eləmisən, eləməmsən öz işindir. Eləmisənsə, deməli, altdan-altdan informasiya ötürürsən. Eləməmsənsə, bu yalanlar nədir belə? Bu, bugünkü günə kimi mənə yalvarır ki, bunu demə. Bunu indi elə çıxardıblar ki, güya mən demişəm. Ayın 29-una baxsınlar, Qabil Məmmədovun verişinə. Orada hər şey açıq, aydındır. Mən keçəcəm indi başqa şeylərə. Deyirlər ki, Maqsud niyə gəlib? Mənim gəlməyə də səbəbim, mənim 93-cü ildən, 93-cü ildən, deməli, o vaxt Malakan bağı deyilən yer var idi. Mənim orada çox böyük almışdıq, o vaxt şərikim Çingiz var idi. Şəkli onunla oranı almışdıq. Səhv eləmirəmsə 20 milyona. Elə indiki pullarda 20 milyon dollara. Mənim cinayət işimi qoymuşduz ki, Maqsud belədir, kriminaldır, Maqsud belə qadınlarla, zadla. Mən o deməli orada bir çox üzr istəyirəm. Jurnalistikaya xas olmayan bir kriminal az olan adı da Anardı. Bu yalandan bunları qoydu. Niyə kökündən mən ona belə intervyu verdim ki, gəl mən bir tərəfi vermə. Bu məndən intervyunu aldı amma vermədi. 93-cü ildə o vaxt Bakı Şəhər Prokuroru Çingiz Qənizadə idi. İndi bu insanlara kömək eləyəm. Mənim Malakan bağında obyektim vardı. O vaxt Günaybank Mahmud var. Günaybank Mahmud gəldi, buranı sat mənə. Dedim, satmıram. Sən kimsən ki, sənə satım. Məni tutdular, apardılar. Maşınıma qoydular, seyfimə qoydular limonka. Məni tutdular, apardılar. Saxladılar məni o vaxt Qoraddeldə və Qoraddeldən məni elədilər güya dəli, ötürdülər dəlixanaya. Dəlixanada aldı, sat qəlimdən aldılar. Bugünkü hökum pulum verilmədi. Mən niyə görə bunları deyirəm? Yəni, mən acoğlac olmamışam. Vermədilər, dedim, ey, yox. İndi buradan mən Günaybank Mahmuda da xəbər göndərirəm. Mənim pullarımı hazır elə. Mən gəlirəm. 95-ci il Baysində, indi hal-hazırda Nokia şirkəti bina tikib, 8 sotun içində restoranım var idi.
Gəldilər, o vaxt banditizmin rəisi Sevindi Səfərov idi. Baş prokuror da Eldar Həsanov idi. Bu obyekti əlimdən almaq üçün oranı da vermişdim Türk vətəndaşına. Ayxan Özdəmir adında bir şəxsə. Bu Ayxan Özdəmir köhnə Daxili İşlər Naziri Ramin Yusufovun qardaşı ilə möhkəm dost idi. Mənə də 300 min dollar pul borcluydu. Arendaya vermişdim, işləyirdilər. Deməli, bu arenda pul, 300 minin dalına keçmək üçün və obyekti əlimdən almaq üçün maşınma silah qoyurlar və məni aparırlar banditizmə. Banditizmdə yata-yata harada görürüm ki, alqı-satqı olsun. Dəlixanada məni zorla salırlar dəlixanaya ki, dəlisən, düzdür, mən başımdan əməliyyat olmuşam. Saldar ora, bir obyektim orada alınır, 2 ildən sonra bir restoranın və Şıxali Qurbanadakı bir dükkanım əlimdən alınır. O, deməli, o vaxt əlimdən alınanda Eldar Həsanov məndən 450 min pul almışdı. 450 min dollarla gedir söhbət və obyektim. Mən çıxandan sonra gəldim Eldar Həsanov yanına, dedim, mən pullarımı qaytar. Bəli, Sevindi Səfərov payına düşən 80 mini və mənim 450 mindən çıxanda 370 mini Eldar Həsanov köpüyünə kimi qaytardı. Obyektim amma əlimdən getdi. Obyektim kimə satıldı, nə oldu? O vaxt Ayxan Özdəmir idi. Sual verilir. Bəs orada deyirlər ki, Maksud qız qaçırıb, Maksud adam oğurluğu ilə eləyib. Yaxşı. Maksud bunları eləmişdi ya. Niyə Maksuda iş vermədilər? Elə obyekti verəndən sonra Maksudu bıraxdılar. Maksuddan limonka çıxıb bir 3 il verədilər də. Qol çəkəndən sonra Maksudu bıraxdılar. Bir rahat başladım biznesimlə fəaliyyətə. 2005-ci il gəldi çıxdı ortaya. 2005-ci ildə mənim çox böyük biznesim Raşireniyə gedir. Raşireniyə gedir. Yenə məni götürdülər. Çağırdılar ki, bilirsən nə var? Gəl bu dobur. Bütün nə qazanmışdım obyektlərim əlimdən getdi. 11 dənə maddə ilə iş qaldırdılar. 11 dənə maddə ilə. 11 dənə maddə ilə iş qaldırdılar və maraqlıdır. Aşağısı 3 il göstərirdi. 8 dənəsi içində 7-dən 12-yə idi. Güya mən pornoqrafik yalandan həmin o jurnalistdir ailəsini yayıb. Mən çox üzr istəyirəm. Haçandan bir görüşdüyüm bir müğənni mənim ailəm oldu və yaxud mən onun porno şəkillərini yaydım ki, bu məhkəmə çıxardıblar. Əlbəttə ki, çıxardılar belə şeylər. Mən elə şükür eləm ki, o vaxt mənim qarajımdan BT ilə tank çıxmadı. Mənim sözümün məntiqi var. Bunu da dedim. Deməli, yenə məndən hər şeyimi alırlar. Mənə 3 il güya iş kəsdilər. 3 ildən sonra yəni məni bıraxırlar. Bu salçı. Mənə elə maddələrlə işlər qoyurlar ki, hamısı çox ağır iddiamlardır. Niyə məni tutmadılar? Məlaha ayının 100 oyunu var bir armudun başında. Bunu da bıraxdıq. Gəldik 2014-cü il. 4 dənə böyük qaş, 10 qarat, 5 qarat, 3 qarat Azərbaycqaza qoyub, bir də 2 qaratlıqlar Azərbaycqaza qoyub kredit götürürəm. Akasa Çingiz Əsədullayev Azərbaycqazın böyüyü. O vaxt Eldar Mahmudovla ortaq idilər. Bunlar, mən götürürəm 1 milyona yaxın pul və bunu bağlayandan sonra qaşları götürməyə gələndə mən də zərgin olmuşam. Görürəm qaşlar hamısı şüşədir. Aparırlar KKB-yə. Deyirlər, dilivi dinç qoy, yoxsa baş vəzəri. Kreditdə bağlayıram, əvəzində şüşə verirlər mənə. Dedim, oldu. Üstündən bir neçə müddət keçəndən sonra Eldar Mahmudov quldur dəstəsindən başlayır mənim qanımı soğurmağa. Bunların hamısı bir qədər. İndi deyərlər ki, Maksud Mahmudov, axı sən niyə bunlar başıma gəlibsə prezidenti dəstəkləyirsən? Mən indi Kanal 13-ə olaraq bilirəm ki, siz kəsməyəcəksiniz, hamısını verəcəksiniz. Prezidentin bunlardan xəbəri yoxdur. Bunlar hamısı prezidenti ləkələmək üçündür. Bunlar hamısı Mehriban xanımı ləkələmək üçündür. Bunlar hamısı
məmur öz başnalığıdır. Əgər əminəm ki, prezident məni dinləsəydi, görüşsəydi, görüşünə düşmək əminəm ki, prezident məni dinləsəydi, görüşsəydi, görüşünə düşmək olmur, qoymurlar axı. Qoymurlar. Mən bir çox deputatlarla görüşdüm. Bu yaxınlarda eşidin, bu həftə böyük bir sensasiya olacaq Bakıda. Maqsud pulları götürüb qaçıb. Bəli, mən hər dəfə deyirəm, mən bir qadın vardı, kredit götürdüm, ona verdim və o Lombard, mənim adıma Lombard, mən Lombard heç vaxt olmuyor. Amma elə bilir mənimdir, amma pulu mən baydan götürmüşəm. Bunlar başladılar. Pulu götürüb verdim bu xanıma. Hamısı dedim mənlikdir. Baylar da bilirlər ki, Lombardlar mənlikdir. Hamısı bilir. Amma sənədlə xanım dedim işləyin. Bəli, bankın da vaxtında pulunu verin. Özünüz də dolanın. Mənə də pul verərsiniz. Bunlar gördülər ki, mən işləyirəm. Başladılar məni bir-bir yenə vurmağa. Faiz əvvəl şeydə idi. Nikol bankda Fərhad Hacıyev. Üzümü sənə tuturam. Mən başıma açan oyunları sənsən. 1 milyon dollar kredit vermişdim mənə. Zalog da götürüb. Necə olur 1 milyon dollar devalvasiyada hamı 1.50 olanda yanıva gəlirəm ərizələrlə ki, bağlayaq bunu 1.50 ilə deyirsən, yox. Vaxt 1.90-dan, vaxtım 2020-ci ilə kimidir. Mənə vaxt qoysan tez qızılları çıxart. Mən məcburiyyət olub bu qızılları aparan Phoenix qeyri kredit təşkilatına. Bu qeyri kredit təşkilatı gedib bütün qohum ağrabadan, nəsildən ağrabadan pul yığıram. Bu qeyri kredit təşkilatı deyir, gəl verirəm. Qızılları gətirəndə deyir, mənim 400 min pulum var, qalanı yoxdur. Cəmaat üstümə qaldım ortada. Mən cəmaatdan pullar almışam axı. Cəmaatın bu pullarını qaytarmaq üçün mən məcburiyyət qarşısında qalıb başladım hər şeylərimi satmağa. Məni, deməli, qızılları götürüb bir hissəsi gətirdim. Bakıda Lombard nömrə 1 var. Qızılları ora qoydum ki, cəmaatın pulunu verək. Bugünkü günə kimi mən yağışdan çıxdım, yağmura düşdüm. Mən gül kimi ev tikməklə, maşın biznesi ilə məşğul idim. Mən o kreditdə görə mənə elə oyuna saldılar ki, bugünkü gün mən hələ də cəmaatın qızılları orada, cəmaat pullarını verib, gətirib ödəyirəm, elə tapata faizə çıxırlar. Azərbaycan Respublikasında harada görünüb 7%-dən, 6%-dən pullar. Bunlar şəxsən nəyə görə başladılar? Mən ki, 3 ildir Mehriban xanımdan İlham Əliyevə dəstək oluram. Ona görə başladılar mənə ayağımı vurmağa. Mən səmimi qəlbdən dəstək olmuşam. 93-cü ildə Mehriban xanım yox idi ki, mənim obyektim əlimdən alanda. İlham Əliyev yox idi. Mən onların düzgünlüyünə, səmliyinə inanıb dəstək olmuşam və bir daha yenə dəstəyəm. Mənə Bakıdan jurnalistlər indi zəng edirlər ki, sən Avropada sığınacaq alacaqsan. Kim alar? Özü bilər. Mənim atamın, anamın qəbri Bakıdadır. Mən gəlib buradan üzümü tutub o məmur nazir öz başlanmaqlarını bildirəndən sonra, bu baylarda insanlara zülüm verməklə eləyəndən sonra, bunların hamısını dilə gətirəndən sonra Azərbaycana qayıdacaq. Məni tutacaqlarsa, qoy tutsun. Mənə deyirlər, sən niyə vilayət eyvazını zəhşət eləyərsən? Çünki onun da evində həc xanımlar var, bizim də evdə həc xanımlar var və onun da evində cavan rəhmətə gedən qadınlar var, mənim də anam cavan rəhmətə gedib. Mən Avropada gəlmişəm, bu söyüş söyənlər var, ha? Gəlin mənim üzümə söyün, görüm siz kişisizmi? Mən Mehriban xanımım. Gündə təqdirlər olunur. Vilayət Eyvazov deyərsiz ki, sənə nəyini güc üstürdü, ona görə xeyir yox, Vilayət Eyvazov kişi oğlu kişidir. Və öz anamın, bacımın söyüşlərini gəlmişəm bu söyənlərə ki, Avropadayam. Mən necə Avropada gəlib deyirəmsə İlhamla irəli və buradan amma bütün nazirləri yıxıb sürüyürəm adbad, eləcə də üzümü tuturam o bizi notebook arxada, monitor arasında söyən mühacirlərə buradayam. Söyün görün mən necə söyürsünüz. Üzbə-üzdə deyərəm kişisiz. Və sonda mən səs verdiyim, mənim hörmət elədiyim, mənim bugünkü gün dəstəklədiyim prezidentə bir müraciətim var. Hörmətli İlham Əliyev, mən elə bilməyin ki, istəyir məni burada öldürsələr də,
İşdir burada mənim başımı kəssələr də Avropada bu mühacirlər. Mən bir əqidənin sahibiyəm. Əgər mən mitinglərdə çıxıb demişəmsə İlhamla irəli, Mehriban xanla irəli, mən əqidəmdən dönən deyiləm. Sizə orada mənim haqqımda gündə bir yanlış məlumatlar verir. Mənim bura gəlməkdə mənə eyib oldu ki, Ramiz Mehdiyevin, Ser Kardinal, onun qohum arabası mənim evimdən mebelimi çıxardandan sonra mən həyat yoldaşımın göz yaşlarına baxa bilmədim. Mən bir çox nazirlərin yanında oldum. Üstümə gündə silah çəkirdilər ki, niyə görə zəşət eləyirsən? Məni heç biri qəbul eləmədi. Mən bu faizlərə görə cəmaatın qızılları üstümüzə qalxacaqlar. Onlar pulları ödəyiblər. Biz o pulları yeməmişik. Qızıllar da yerində ötürülmüşük. Qızıllar kimlədir onlara vermirlər. Bu nə deməkdir? Bu deməkdir ki, kim prezidenti səmimi qəlbdən, ürəkdən sevir, onları yıxıb sürmək lazımdır. Mən Avropadan mənim hörmətli prezidentim müraciət edirəm. Mən nə yaltaq adam, nə qorxaq adamam. Bu nazirlərin, bu məmurların, bəzilərinin, bu deputatların içində 2-3-ü yaxşı olar, hamısının. Valla onlar cəmaatı incidir sizə əks olmaq üçün. Onlar istəyirlər ki, sizə sözlər gəlsin. Onlar istəyirlər Mehriban xanıma sözlər gəlsin. Bilin, mən nə iqtidarçıyam, nə müxalifətəm. Mənə belə satqın müxalifət lazım deyil. Təmiz müxalifət olsa, vəzifə görməyənlər, mən onların yanında olaram. Mən ikisi mitingdə çıxartdım, şuar. Hərə mənə biri aftafa dedi, biri sabun dedi, biri nə dedi. Ay xalq, mənim hər şeyim olub. Mən seçdiyim prezidentin arxasıca gedməyi xoşlayıram. Mənə nə vəzifə, nə pul lazımdır. Mənim hər şeyi görmüşəm mən. Azərbaycanda yəqin ki, pənah var. O Sabirabaddı, o vaxt sədr nəsə vəzifədə idi. Azərbaycana deməli, İlham, Qazaxlı İlham 7 şistot gətirəndə birini mən almışdım 93-cü ildə. Pənah Hüseynov amma kapota gəlib vururdu ki, nə qəşək bu şistotdur, bu qarpız döldü Pənah Hüseynov. Ona görə deyirdilər qarpız Pənah. Mən o vaxtdan özüm halal zəhmətimlə pul qazanmışam. Biznesin yolunu bilirəm. Bugünkü gün, hörmətli mənim prezidentim, bəlkə elə bilərlər, mən sizə qarşı çıxıram, bura gəlmişəm. Qətiyyən yox, mən Bakıya gələcəm. Nə səfi işim varsa, qanunun qarşısında cavab verməyə hazıram. Və o, bəzi jurnalistlər var, durub yalandan intervyu alıb özlərinə aid olan şeyləri qoyurlar. Düzünü qoyun. Mən Mehriban xanımdan xahiş edirəm. O ki, deyən adam var idi ya. İndi Nəcməddin, yox, İsa Sadıxov bəyək, mən Turalın verilişində edim. Deyir, Maksud deyib ki, 3000 mən qəbul eləmişəm. Mən elə şeyi qələt eləyə bilmərəm. Onu Muradovların bacısının qızının əri deyib qalibin verilişində. Mən də onun səsindən tutandan sonra gəlib dedim, öl yerə gir. Səni adam eləyən paşa evlər olub. Və bugünkü gün onu deyirlər, Maksud elə sözü deyib. Maksud elə sözü qələt eləməz. Maksud heç vaxt görmədiyi, bilmədiyi şeyi deyə bilməz. Və bir daha deyirəm, güc strukturlarına mən qaçmamışam, mən qayıdıram. Mən atamın, anamın qəbri olan yeri və prezidentimlə irəli şəhərindən sonra gəlib Almana mı, Fransıza mı, İtalyana mı, demərəm, mənə sığınacaq ver. Mənim səhvim varsa qanun qarşısında mənim prezidentim cavab verəcəm. Bura gəlməkdə məqsəd məmurların, icra başçılarının ağızlarını əzmək lazımdır bəzilərini ki, onlar bir çoxlarının xalqı incidirlər. Mən də xalqın bir nümayəndəsiyəm. Mənim başıma bu qoyda işlər gəlib. Bu boyda mənə zülümlər veriblər. Mən dözdüm. Uje, böyük bir icra aparatının, böyükünün, qohumu mənim evimdən mebil aparırsa, 60 min verib, 130 min eləyirsə, mən uje daha dayana bilmədim. Mən buradan sözümü deyib dala qayıdıram. Bir daha deyirəm İlhamla irəli. Və kanal onun üçün rəhbərinə deyirəm. Əgər mənim bu danışığımı axıra kimi verəcəksə, sizə halal deyəcəm. Mən Bakıya gedib tutulsam, bilin ki, Avropadan söylemək lazım deyil. Avropadan deyib
gəlib Bakıda tutulmaq mənim üçün bu şərəfdir. Və mənim Azərbaycan xalqım, mən yaltaq olmamışam. Mən sizlərə görə gəlib burdan sözümü deyirəm. Mənə nə vəzifə, nə pul lazımdır. Məndən satqın olmaz. Haqq ədalət vaxtı gələn yerini görəcək ki, mən pulsuz, təmənnasız danışıram. Və hər şeyə o boyda biznes fəaliyyətimi mən göz yumub. Xalqa tərəf gəlib burada ilhamla irəli devizin altında prezidentimə müraciət edirəm ki, ətrafın səni yıxır, yığışdır onu. Sağ olun.